Self-study üslubu ilə ingiliscə öyrənməyin 3 mühüm faydası. Birincisi dostlar, ondan ibarət ki, bu iqtisadiyyatdan çox səmərəlidir. Baxın, kursa gedən insanlar, minlərlə insanlar məcburdur ki, hər ay ödəniş eləsinlər. Düzdürmü? Bəzi hallarda bu sizin büdcənizə uyğun gəlir, bəzi hallarda isə gəlmir. Burada əslində müəllimləri də günahlandırmaq olur, çünki müəllimlər isə fiziki cəhətdən vaxt sərf etdiklərinə görə hər ay ödəniş tələb edirlər. Amma self-study-də belə bir şey yoxdur. Siz, misal üçün, mənlə işləyərək 2 illik paket alıb, cəmi bir dəfə ödəniş edə bilərsiniz və səmərəli şəkildə ingilis dilini öyrənə bilərsiniz. İkinci faydası ondan ibarət ki, yoldaşlar, bu psixoloji faydadır. Baxın, kurslara adətən gedəndə insanlar sanki yarışda olmuş kimi özlərini hiss edirlər. Müəllim elementary səviyyəsində vaxt itirəcək, müəllim üçüncü səviyyəyə vaxt itirəcək, müəllim advanced səviyyəsinə vaxt çatacaq. Bu da özü-özü də stres yaradan bir faktordur. Və biz də bilirik ki, Dr. Stephen Crash'ın dediyi kimi, stres varsa, dil öyrənmə prosesi səmərəli olmayacaq dostlar. Amma self-study-sə belə bir qayğınız olmayacaq. 2 il sizə kifayət qədər zaman verir ki, rahat şəkildə, zövq alacaq şəkildə, avtobusda, evdə, yeyəndə, gəzəndə, parkda rahatlıqla ingilis öyrənəsiniz. Və nəhayət üçüncü məsələ dostlar, self-study sizə təkcə ingilis öyrətməyəcək. Bu sizin gələcək karyera və şəxsi inkişafınızla bağlı çox vacib məsələ. Çünki self-study prosesində siz həmçinin də iradəli olmağı, motivasiyalı olmağı, istədiniz, istəmədiniz buna rəğmən işləməyi öyrənəcəksiniz. Hər birinizə uğurlar.